Elə musiqiçi olub, müğənni olub ki, cırıq-cırıq elib də ürəyimə, bax belə deyim də, sındırıb parçalayıb. Gəlmişəm, qəfil məclisə çıxmışam, görəm ki, bu oxuyur. Keçəndə dayanmışam, baxmışam mamamın üzünə belə, bu oxuyur. Aha. Bu da baxır ki, görəsən nəsə mamamını acılayaram. Billah çönsə beynim eləyərəm də, acılamaq yox, uçurlarım. Bunda var, bunda var. Çönərəm, çönərəm, nəyə görə? Bax, özümə də görə yox, özümə də görə yox, laf dostlarıma görə də, səhv olsa. Mən buna baxmışam, belə deyirəm ki, Allah sənə insaf versin, baxır üzümə, deyir ki, nə olub? Deyirəm, nə qədər qəşəng oxuyursan. Oxuduğun kimi də bir damcı insanlığın olaydı. Sən dedin, mən laf ürəyimi partlatdın, ay qız, dindirmirəm ey sənə, amma... Hə, xanım da olsun. Amma, hə, deyirəm, ay qız. Nahaq da, dedim, qəlbin də belə olaydı da, nə qədər gözəl olardı. Onda sən mətanət olardın ki. Xanımdır da o da. Hə, xanım ifaçıymış. Dedim, o da gözəl olsun, sən mətanət olardın.